niye memnun oldun? Kimi soktun? Ya buraya garsonları gönderme açıdan var bir süre. Makarna göndermek demezsiniz. Hazırlık klası var. Ön zaten taraf olarak. İki gün içinde sadece. Ve sadece bizi ona garsonlarımız var. Gönderme onlara hazırlık klası var. Mekana onu temin etmeli. İlk ustak bir vesadet. Mekana onu da temin etmeli. Ve sadece bir vesadet bundan sonra müdafiye durumun kurulması için de aynı zamanda müvekkilimizle olan kommunikasyonun daha ciddi hale gelmesi için topluluk yargıtlı bundan sonraki prosesinde masvetlilerin yanında istiyoruz. Növbəti proses ayın 21 saat 24 da Bakı Hakimiyyətlərinin video çəkilişlərlə bağlı vəsait yox. Çəkilişlərlə bağlı bununla bağlı hər hansı vəsait olmadı. Amma ki, hesab edirəm ki, yəni lüzum bilər olduğu zaman biz vəsait verəcəyik. Yəni şəkil çəkməyə icazə vermişdilər, ona görə deyirəm. Yəni şəkil çəkməyə icazə vermişdilər, amma video çəkilişlə bağlı mən bilmədə hər hansı bir müzakirə verilmişdir. Profil Yağurlu Bey'in ilki məhkəmə prosesi başladı. Bilmirəm nə dərəcədə buna məhkəmə demək olar. Biz qabaqlar məhkəmə əvvəlcədə məsləkə deyirdik. Bu heç məsləkə deyil. Yəni bu məsləkədən də olsa rəfədə adamı günahsız seçmək. Tamamilə quraşdırma. Heç bir əsası olmayan işinə bağlı. Sadəcə olaraq siyasi mövqeyidir. Bilavasitə İlham Əliyev haqqında tənqidi çıxışlarına və yazılarına görə heç bir aidiyyəti olmayan məsələ ilə bağlı bir məhkəmə işi qurulur. Bu məhkəmə prosesinin birinci, yəni açılış mərhələsində yerlər biraz dəyişildi. Profil Yaqublu mühakimə edən rolunda çıxış edirdi. Hakimlər və prokuror müdafiə olunanlar rolunda çıxış edirdi. Ümumiyyətlə, siyasi fəaliyyətlə məşğul olanlar içərisində Tofiq Yaqublu qədər həbs olunan yoxlar. Tofiq bəyin uzun bir həbs təcrübəsi var. Ona görə də maşallah o qədər belə hazırlıqdır ki, məhkəmə prosesində bütün prosesi Tofiq bəy aparır. Sən adamı o qədər nahaqdan tuturlar, o qədər belə şər böhtən üstündə tuturlar ki, hakimlərin də deyəcək bir sözü yoxdur, prokurorun da deyəcək bir sözü yoxdur. Bir 52 səhifəli böhtan, deməli, böhtandan ibarət bir ittihamnamə veriblər və o ittihamnamaya görə o müstəntiqin özün cəzalandırmaq lazımdır. Yəni, bunlar hüququ bu vəziyyətə salıblar, ölkəni bu vəziyyətə salıblar. Bunlar deyəndə ki, Azərbaycan hüquq sistemi bu vəziyyətə salan bilavasitə İlham Əliyev. Onu ironiyə çevirər, onu görüntüyə çevirər və haqsızın haqlı üzərində məhkəmə prosesin cızıb, necə deyərlər, düzüb qoşan İlham Əliyevdir. Və Azərbaycanda nə hakim var, nə prokuror var, nə bilim, nə polis sistemi var, o cadın bir cümləsi var, hökm onun hökmü, fərman onun fərmanıdır. Tofiq Yaqublunun fərmanın verən bilavasitə İlham Əliyevdir və məhkəmə prosesində iştirak eləyənlər də həmin fərmanı müdafiə etməkdən başqa ayrı bir imkana malik deyilir. Tofiq Yaqublu heç bir cinayət etməyib. Azərbaycan qanunlarına zidd heç bir hərəkət etməyib. Ona qarşı, deməli, saxta bir ittiham uydurulub. Biz indi qarşıdakı məhkəmə proseslərində o ittihamı saxtalıqdan əyanı şəkildə nədən ibarət olduğu Tofiq Yaqublunun öz dilindən işləyir. Təşəkkür edirəm. Tofiq Yaqublu şərlənərək həbs olunacağını aylar öncə bilir. Biz onunla vaxtaşırıq, müzakirələr aparırdıq və özü bilirdi, biz də gözləyirdik. Əslində, Azərbaycan cəmiyyəti də bilirdi ki, Tofiq Yaqublu yəqin ki, növbət dəfə şərlənəcək. Onun şərlənməsinin səbəbi həqiqətləri çılpaqlığı ilə rejimin sifətinə vurmasıdır.
yazdığı yazılar, etdiyi çıxışlardır. Azərbaycan hakimiyyətini ifşa etməsidir. Sərt və prinsipial ifşa etməsidir. Və məhz siyasi fəaliyyətinə görə İlham Əliyevin tapşırığı ilə həbs olunur. İndiki məhkəmə prosesi məhkəmə adına heç yaraşmayan bir prosesdir. Başdan ayağa qurama bir iş, 100% günahsız bir insan, ona qarşı bu cinayətin quraşdırılmasının özü bir cinayətdir. Bu prosesdə iştirak edən adamlar, bu saxta cinayət işini düzüb qoşan adamlar, bu prosesdə üzəduranlıq eləyənlər, saxta zərər çəkmişlik eləyən adamlar, bütövlükdə bu prosesin əvvəlindən axırına qədər siyasi mülahizələrlə Tofiq Yaqublunun şərlənməsində iştirak edən bu adamların hamısı bu cinayətin iştirakçılarıdır. Tofiq Yaqublu bugün anket məlumatlarını cəmiyyətə, hakimə təqdim eləyəndə maraqlı bir hadisə oldu, onu sizinlə paylaşmaq istəyirəm. Hakim dəqiqləşdirirdi ki, Tofiq Yaqublu Qarabağ müharibəsinin iştirakçısıdır. Biz hamımız bunu bilirik, bütün Azərbaycan cəmiyyəti bilir ki, Tofiq Yaqublu nəinki Qarabağ savaşının iştirakçısıdır, həmin savaşın əsl qəhrəmanlarından biridir. Milli qəhrəman adı verilməsi üçün 2 dəfə təqdimat verilmiş bir gerçək qəhrəmandır. Və Tofiq Yaqublu bizim hamımızı mütəəssir eləyən bir hadisə danışdı məhkəmədə. Dedi ki, nəinki mən Qarabağ savaşının qazisiyəm, oğlum Rəhim də Qarabağ üçün vuruşub. Və 2-ci Qarabağ savaşında o da mənim kimi, deməli, eyni bölgələrin azad edilməsində iştirak eləyib və o mənə zəng eləyəndə savaş vaxtı mən o tankın, artilleriya səslərinin altında ona deyirdim ki, Rəhim, ən riskli yerlərə sən getməlisən, ən öndə sən olmalısan. Tofiq Yaqublu belə bir qazi atasıdır. Tofiq Yaqublu Qarabağ üçün savaşan gerçək bir qəhrəmandır və bütün təbliğatını Qarabağın azad edilməsi üzərində quran. O Qarabağ üçün canını qurban vermiş şəhidlərin də haqqına girərək Qarabağın azad edilməsinin üzərində öz PR-ına, təbliğatını quran hakimiyyət üçün rüsvayçılıqdır ki, belə bir Qarabağ qəhrəmanını 4-cü dəfə şərləyirlər. Azərbaycan cəmiyyətində siz nəyin mesajını verirsiniz? Baxın, əziz həmvətəndaş, hüquq, qanun, ədalət, dinlər, fəlsəfi cərəyanlar, etik qaydalar, əxlaq kodeksləri, hamısı insanlara nəyi öyrədir? Ədalətli ol, yalancılıq eləmə, saxtakar olma, zalimin yanında olma, haqqı pozlanın haqqını qoru, doğruları de. İndi Azərbaycan gənciyinə bu hakimiyyət nəyin mesajını verir? Tofiq Yaqublu haqqın yanında olduğuna görə, haqqı pozlanların hər zaman müdafiəsində durduğuna görə, hər zaman ədalətdən yana olduğuna görə, gerçək vətənpərvər olub, 2 körpəsini həyat yoldaşının yanında qoyub, Xocalı qətliamından sonra silaha sarılıb, savaşa getdiyinə görə, budurmu onun haqqı? İndi bizim hamımızın gözünün qabağında belə bir adam, nümunəvi bir vətənpərvər insan, nümunəvi bir dürüst insan, bütün millətin qarşısında 4-cü dəfə şərlənib həbs olunur. Azərbaycan hakimiyyəti bununla Azərbaycan gəncliyinə nəyin mesajını verir? Azərbaycan gəncliyi necə bundan sonra düşünsün ki, doğrudan da ədalətli olmaq, dürüst olmaq, vətənpərvər olmaq yaxşı şeydir. Nəyi təbliğ edirlər? Deyirlər ki, bizim kimi üzə duran olun, bizim kimi korrupsiyoner olun, bizim kimi sözə baxan olun, yanınızda görsəniz ki, hər gün ədalətsizliyi baş verir, göz yumun, gözünüz açıq olsa, görsəz, danışsaz, diliniz açıq olsa, haqqı desəz, Tofiq Yaqubunun taleyi yaşayarsınız. Bunun mesajını verir. Bu cür qanunsuz şərləmə əməliyyatlarının zərər çəkmişi təkcə Tofiq Yaqublu, digər siyasi məhbuslar deyil. Təkcə onların ailələri və siyasi düşərgələri deyil. Belə şərləmə əməliyyatlarının zərər çəkmişi həm də bütövlükdə dövlətdir. Çünki dövləti bu şəkildə aşındırırlar. Dövlətin institutlarını xalqın gözündən salırlar. Dövlət institutların şər, repressiya mexanizminin vintinə çevrilir. Və Azərbaycan vətəndaşları ilə dövlətin arasına girmiş olurlar. Artıq o dövlət mexanizmləri vətəndaşın gözündən düşür. Vətəndaş, sadə bir vətəndaş dövlət deyəndə artıq onun hüquq və azadlıqlarına təminat verəcək, ona xidmət eləyəcək mexanizmi yox, ona zülm eləyəcək. İçindən ən yaxşıları tapıb seçib, onları şərləyib həbs eləyəcək, onları cəzalandıracaq, onlara işkəncə verəcək bir cəbr aparatı düşünür. Ona görə də hesab edirəm ki, bugün bizim gözlərimizin qarşısında
sadəcə Azərbaycanın ən layiqli vətəndaşları repressiya olunmur, Azərbaycan dövləti repressiya olunur. Azərbaycan dövləti gözdən saldır. Azərbaycanın dövlət üsulları rüsva edilir. Xalqla dövlətin arasına girmiş olurlar. Ona görə də Azərbaycan vətəndaşları biganə qalmamalıdırlar. Mən Tofiq bəyin məhkəməsinə diqqət göstərib gəlmiş bu qədər insanın hamısına təşəkkür edirəm. Media orqanlarına da çox sağ ol deyirəm ki, bu qədər repressiyalardan sonra, bu qədər həbslərdən sonra Azərbaycanda heç olmasa bu dissidentlərin, siyasi məhbusların məhkəmələndirən azad media təmsilçiləri var. Sizə də təşəkkür edirəm. Sağ olun. Sağ olun.